Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kremlin insiderleri iddia edirlər ki, Vladimir Putin'e karşı sui-qəsd cəhdi olub. Məlumata görə Rusiya prezidentinin avtomobili sol ön təkərindən sərt zərbə alıb. Ardınca isə güclü tüstüləmə baş verib. Avtomobil təhlükəsiz yerə aparılıb. Prezidentin özü isə xəsarət almayıb. Belə ki, o, həmin avtomobillə deyil, ehtiyat kortejlə hərəkət edib. Bildirilib ki, məsələ ilə bağlı artıq dövlət başçısının bəzi mühafizəçiləri həbs olunub. Sui-qəsdin nə vaxt baş verdiyi açıqlanmayıb.